Vətəndən uzaqda yaşayanların vətən həsrəti ilə qəlbi döyünər. Vətəni qəlbində daşıyanların vətəndə həmişə yeri görünər. İşin avand olsun qürbətdə qardaş, darıxsan qayıt gəl vətənə doğru. Yolunu gözləyir hər qaya hər daş, vətəndə yerim var ay vətən oğlu. Vətənlə döyünsün ürəyin canın, qurbətdən heç kimə vətən olmur. Adını uca tut Azərbaycanın, vətəni sevənlər unudulmuyor. Sevindir vətənə gələn yolları, qurbətdə yaşayan ümitsizləşər. Qayıdın vətənə el oğulları, vətəndən ayrılan vətənsizləşər. Qurbətdə arzular çox dəyib daşa. Vətəndən uzaqda yaşayanların vətən həsrəti ilə qəlbi döyünər. Vətəni qəlbində daşıyanların vətəndə həmişə yeri görünər. İşin avand olsun qürbətdə qardaş, darıxsan qayıt gəl vətənə doğru. Yolunu gözləyir hər qaya hər daş, vətəndə yerim var ay vətən oğlu. Vətənlə döyünsün ürəyin canın, qurbətdən heç kimə vətən olmur. Adını uca tut Azərbaycanın, vətəni sevənlər unudulmuyor. Sevindir vətənə gələn yolları, qurbətdə yaşayan ümitsizləşər. Qayıdın vətənə el oğulları, vətəndən ayrılan vətənsizləşər. Qurbətdə arzular çox dəyib daşar.